Xəbər bucağı rəsmi YouTube kanalında hər birinizi salamlayıram. Kanala abunə olub videoları bəyənməyi unutmayın. İran hökumətinin fövqəladə toplantısında mərhum prezident İbrahim Rəisinin kreslosunda olan detal diqqətləri cəlb edib. Konkretaz xəbər verir ki, prezident İbrahim Rəisi və Xarici İşlər Naziri Hüseyn Əmir Abdullahyanın helikopter qəzası nəticəsində həlak olması bilindikdən sonra hökumət təcili toplanıb. Birinci vitse-prezident Məhəmməd Muhbirin sədrliyi ilə keçirilən iclasdan çəkilmiş fotolar isə İran mediasının diqqətini cəlb edib.